İtəcil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. İstifadəçilərimiz görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar. Şəhər yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli millətinə və dövlətinə sadiq və intizamlı insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq. Yolumuzdan dönmədik. Yola çıxdıq və sübut etdik ki, biz bacarırıq. Əzmlə, sevgi ilə Hədəf konseptini yaratdıq. Hədəf İsteyimliisə, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfiniz olsun. Salam hörmət tamaşaçılar. Hədəf litsenin dəstəyi ilə dərs saadı verilişi efirdədir. Riyaziyyatdan bugünkü mövzumuz törəmənin tətbiqləri ilə funksiyanın araşdırılmasıdır. Törəmənin həndəsi mənası və toxunan tənliyi. Törəmənin tərifinə əsasən biz delta y böl delta x arqumentlər nisbətinin, artımlar nisbətinin arqument artımı sıfıra yaxınlaşdıqda limiti varsa buna törəmə demişik. Biz burada qrafikə baxsaq əgər Məsələn, qırmızı f(x) funksiyasının qrafiki olsa, hər hansı bir x0 nöqtəsində onun törəməsini axtarırsak, x0-a müəyyən arqument artımı versək, delta x, ona uyğun olan isə delta y-dir. Və burada x x0-a yaxınlaşdıqda bu limitin tangens alfa alındığını, tangens alfa-nın isə k-ya bərabər olduğunu desək, buradan f(x) funksiyasının x0 nöqtəsində törəməsinin qiyməti k-ya bərabər olacaq. Yəni bu limitin ona uyğun olan düz xətlərlə çəkildikdə toxunanların, o düz xətlərin limit vəziyyəti həmin nöqtədə çəkilmiş toxunana bucaq əmsalı olacaq. f(x) funksiyasının x0 nöqtəsində törəməsinin qiyməti qrafika çəkilmiş toxunan bucaq əmsalına bərabərdir. Biz artıq bunu qayda şəklində deyə bilərik f'(x0) = k-ya. k isə bucaq əmsalı, absis oxunun müsbət istiqaməti ilə əmələ gətirdiyi bucağın tangensidir, yəni tan(α) = k-dır. Məsələn, belə bir nümunədir: f(x) = x^2 - 6x/5 funksiyasının bir nöqtəsində çəkilmiş toxunanın bucaq əmsalını tap. Qaydaya əsasən k törəmənin qiymətinə bərabərdir. x^2 - 6x/5-in törəməsini tapaq. 2x - 6 x-ə isə 1 yazdıqda k bucaq əmsalını mənfi, -4 tapmış olur. 1/√x² + 4 funksiyasının 1 nöqtəsində çəkilmiş toxunanının absis oxunun müsbət istiqaməti ilə neçə dərəcə əmələ gətirdiyini tapın. Burada artıq bizdən bucağı tələb edir. Bucaqı tapmaq üçün mən törəmənin qiymətinə əsasən k-nı taparam. x-in əvəzinə 1 yazdıqda 2-lər ixtisar olunur, 1/√ qalınır. Və bucaq əmsalının xassəsinə əsasən qał tanjens alfa yəni 1 böl köküşdür. Deməli alfa bucağını 30 dərəcə, pi böl 6 tapırıq. f(x) = 3x³ + 18x² + 37x - 2 funksiyasının absis oxu ilə əmələ gətirdiyi toxunanı 45 dərəcədir. Yəni funksiyanın qrafikini çəkilmiş toxunan absis oxu ilə 45 dərəcə əmələ gətirir. Deməli burada biz tanjens 45 dərəcə oradan k-nı 1 tapa bilərik. Yəni törəmənin qiymətini 1-ə bərabər edirik. Törəməsi 1-ə bərabərdirsə, o halda biz burdan tənlikdən 9-u ortaq çıxarsaq x+2-nin kvadratı alınar. Absisi -2-ni tapırıq. Absisi -2 olan cavab yalnız D variantındadır. Amma biz yenə də həmin nöqtədə funksiyanın qiymətini hesablayırıq ki, -28-dir. Yəni həmin toxunma nöqtəsinin koordinatları -2, -28 olar toxunan tənliyini yazmaq üçün biz əvvəlcə kx + b toxunanlı yazaq. Bu x0 y0 nöqtəsindən keçirsə, deməli mən y-ə fx0 x - x0 yaza bilərəm. Tənliklər sistemini alarıq. Tənliklər sistemini tərəf-tərəfə çıxsaq, b-lər islah olunacaq və k-nı ortaq çıxartsam x0 x0 alınır. k bucaq əmsalının isə f törəmə x0 olduğunu nəzərə alsaq, toxunan tənliyi y - f(x0) = f'(x0) * (x - x0) şəklində olacaqdır. x = 2 nöqtəsində çəkilmiş toxunan tənliyini yazın. Biz burada toxunan tənliyi üçün əvvəlcə bucaq əmsalını tapaq. k-nı f'(x0) kimi tapırıq. k-sı 5-dir. k-nı 5 tapdıqdan sonra b əmsalını tapmaq üçün mən x-ə 2, y-ə isə 6 yazıram. x-ə 2 hesablasam əgər 8 - 6^4 yekundu 6 alınar. y = kx^b-də k-ya 5 yazıb y = 5x^b götürüb y-a 6, x-ə isə 2 yazırıq. Buradan b-ni -4 tapaq. Yəni toxunan tənliyi 5x - 4 şəklində olur. Burada biz toxunan tənliyini düstura əsasən də yaza bilərdik. Yaza bilərik ki y - f(x)0 bərabərdir k vurulsun x - x0. Biz burada f(x0)-ı hesabladıqça 6-dır. k-nı isə f törəməni hesablayırıq ki 5-dir. y - 6 = 5 vurulsun toxuma nöqtəsi nafsini 2 veribdir. Ona görə x0-a da 2 yazırıq. y - 6 = 5x - 10 və buradan y-i 5x - 4 kimi yazmış olur. Yəni düsturə əsasən bu formada yazırıq. Düstursuz yazsaq isə hesablamayla əvvəl göstərdiyimiz kimi yazarıq. a-nın hansı qiymətində x ln(3) + 17 düz xəttli 3^x + 4a funksiyasının qrafikinə toxunur? Bu sual 17-ci ilin qəbul imtahanının sualıdır. Burada biz k-nın ln(3) olduğunu nəzərə alsaq, 3^x + 4a-nın törəməsini k-ya bərabər edərik. Eləng üstlər burada ixtisar olunacaq. 3 üstü x = bərabər, x isə 0 alınır. Deməli, x-ə 0 yazdıq və x-in 0-dakı qiyməti 3 üstü 0 üstə 4a. Digər funksiyada da x-ə 0 yazıb 0 vurulun 3 üstə 17-yə bərabər edirik. Buradan 4a üstə 1-i 17, a-nı isə 4 tapırıq. Yəni a 4 olduqda həmin düz xətt 3 üstü x üstə 4 a funksiyasının toxunanı olacaqdır. Böhran nöqtəsi. Böhran nöqtəsinin tərifi belədir. Türəmənin olmadığı və ya törəmənin 0-a bərabər olduğu daxili nöqtələrə funksiyanın böhran nöqtəsi deyilir. Burada daxili nöqtə deyilsə funksiyanın təyin oblastının daxili nöqtəsi başa düşülür. Çoxluğun təyin oblastının daxili nöqtəsi bu nöqtəyə deyilir ki, müəyyən bir ətrafı ilə daxil olsun. Yəni təyin oblastının daxil nöqtəsində f'(x)0 sıfırdır və ya f'(x)0 yoxdur. Bu halda x0-a biz böhran nöqtəsi deyirik. Məsələn x2 - 6x + 4 funksiyasının böhran nöqtəsini tapın. Funksiyanın təyin oblastı mənfi müsbət sonsuzluqdur. Türevləməsini tapsaq əgər 2x - 6 = 0 x-i tapırıq üçün 3-dür. Və 3 Mənfi müsbət sonsuzluğun daxil nöqtəsidir. Deməli həm də böhran nöqtəsi olacaqdır. B-nin hansı qiymətində verilmiş funksiyanın böhran nöqtəsi yoxdur? Funksiyanın təyin oblastı mənfi müsbət sonsuzluqdur. Böhran nöqtəsi olması üçün törəmiyə baxmalıyıq. Törəmə sıfır etməlidir. Törəmiyə sıfır yazdıqda bir kvadratik funksiya alınır. Kvadrat tənliyin həlli olmamalıdır. Böhran nöqtəsi yoxdusa, deməli bu kvadrat tənliyin həlli yoxdur. Kvadrat tənlinin həlli nə zaman olmurdu? diskriminant mənfi olduqtu. Deməli biz d < 0 yazıb 36 + 12b 0-dan kiçik b-niz -3-dən kiçik alırıq. Yəni b mənfi sonsuz -3 mənf daxil olduqda o funksiyanın bəhran nöqtəsi olmayacaq. kök x funksiyasının bəhran nöqtəsini tap. kök x funksiyasının törəməsinə baxsaq əgər 1/2 kök x-ə bərabərdir. Deməli x = 0-dır. Kəsrin məxrəci 0-a çevrilir. Yəni x = 0-da qiyməti təyin olunmuyor, törəmə yoxdur. Lakin x = 0-a biz böhran nöqtəsi deyə bilmərik. Çünki böhran nöqtəsinin tərifindəki 0 daxili nöqtə deyil, təyin oblastının ucu nöqtəsidir. Buna görə də x = 0 kök x-in böhran nöqtəsi olmayacaqdır. Funksiyanın artma və azalma intervalına baxırıq. Burada bir funksiya çəkmişik qırmızı qrafiklə, toxunan çəkmişik. Görünür kimi şəkil artan funksiyanın qrafikidir və burada biz istənilən nöqtə seçsək, istənilən bir nöqtədə bu funksiyanın qrafikinə toxunan çəksək, hansı nöqtədə istəsəniz. Həmin toxunanlar absis oxu ilə müsbət iti bucaqlar əmələ gətirəcək və tangensi də iti bucaqda müsbətdir. Ona görə də törəməsi müsbət olacaq. Törəmə k-ya bərabərdir. Yəni funksiyanın Əfx-in f(x) 0-dan böyük olduqda artan funksiya olur x 0-dan böyük qiymətlərində. Tərifə əsasən yazsaq, əgər törəmənin tərifini x x 0-dan böyük olduqda məxrəzdəki ifadə müsbət, sürət də müsbətdir. Deməli, f törəmə x 0 müsbət olur. Yəni f(x) artan olması üçün törəməsi mənfi olmamalıdır. Ucu nöqtələri də bərabər 0 olması üçün həmin nöqtədə təyin olunmalıdır f'(x)0 < 0 olduqda isə funksiya azalan olacaqdır. Məsələn, parabola funksiyasıdır. Artma intervalını tapın. Funksiyanın artma intervalını tapmaq üçün törəməsi > 0 olmalı. f'(x) 2x - 8 > 0, x 4-dən böyük bərabər alır. Tə yəni artma intervalı 4 müsbət sonsuzluqdur. x1 y - 2x funksiyasının artma aralığına daxil olan ən böyük tam ədədi tapın. Hasilin törəməsinə əsasən, birincinin törəməsi vur ikinci, üstə gəl birinci vur ikincinin törəməsidir. e ^ -2x-in törəməsi -2x-in törəməsi vur e ^ -2x -dir. və burada e ^ -2x-i biz ortaq mötərizə xarizə çıxartsaq 1 çıx - 2x alınır. e ^ -2x həmişə artan funksiyadır, müsbət funksiyadır, daha doğrusu qiymətlər çoxluq müsbət ədədlərdir, həmişə müsbətdir. e ^ -2x sözü azalandır. 1 0 2 x-də müsbət olmalıdır. Deməli, -2x ≥ -1, x ≤ 1 alırıq. Yəni funksiyanın artma intervalı -sonsuzluq 1-dir. Buradakı ən böyük tam ədəd isə 0 olacaq. Ekstremum nöqtələr. Əgər a b təyin oblastına daxil olan nöqtələrində istənilən x0 və istənilən x daxildir a b üçün f(x)'in tüsvi = f(x)0 olarsa, bu halda x0 lokal maksimum qiyməti, x0 isə ona uyğun maksimum nöqtəsidir. Əgər müəyyən bir intervalda elə bir x0 varsa ki, o bütün x-lərdən daha böyük qiymət alır f(x) funksiyası, bu halda həmin x0-a biz lokal maksimum qiyməti deyirik. Yəni məsələn qrafika baxsaq, tutaq ki, burada bir AB intervalı götürsək, burdakı x0-a uyğun olan qiyməti verilmiş funksiyanın bütün qiymətlərindən böyükdür. Deməli onun lokal maksimumudur. Həm də qlobal maksimumudur bu qrafik bu sual üçün. Analoji qaydada minimum qiyməti tapmaq üçün f(x) 0-dakı qiyməti intervaldakı bütün qiymətlərdən kiçik olarsa, bu halda x0-a minimum nöqtə, ona uyğun olan f(x)0 qiymətinə isə lokal minimumu və yaxud da minimum qiyməti deyilir. Minimum və maksimum nöqtələri birlikdə funksiyanın ekstremum qiymətləri, ekstremum nöqtələri adlanır. Analoji şəkildə artıq x0-a uyğun olan f(x0) bütün x-lər üçün f(x0)-dan kiçik qiymətdir. Bu onun minimumu olacaqdır. Əgər x0 nöqtəsi f(x) funksiyasının ekstremum nöqtəsidirsə, onda həmin nöqtə funksiyanın ekstremum nöqtəsidir. Çünki əvvəlki qrafika baxsaq əgər Burada bu x0 nöqtəsidirsə, buradan biz toxunan çəkdikdə bu toxunan absis oxuna paralleldir deyə alfası 0-dır. Alfa 0 olduğundan tangens alfa da 0-dır. Yəni k bucaq əmsalı 0-dır. Deməli f törəmə x0 0-a bərabərdir. Yəni lokal minimumdur. Analoji şəkildə lokal maksimum üçün də törəməni 0 tapırıq və yaxud da törəməsi yoxdur tapırıq. O da onun böhran nöqtəsinin tərifidir. Məsələn, modulla x-2. Bu funksiyanın x=2 nöqtəsində törəməsi yoxdur. Çünki sol limiti ilə sağ limiti fərqli qiymətlər verir. Məsələn, biz buna baxsaq əgər qrafikinə, x=2 nöqtəsindəki qiyməti təyin oblastındakı bütün qiymətlərdən daha kiçikdir. Yəni minimumdur. Deməli, x=2 həm də onun böhran nöqtəsidir. Yəni minimum nöqtələrin, maksimum nöqtələrin hamısı bəhran nöqtəsidir. Tərsi isə doğru olmaya bilər. Məsələn x kub funksiyası. Bu funksiyanın qrafikinə baxsanız, koordinat başlanğıcına nəzərən simmetrikdir, tək funksiyadır. 0-da bunun bəhran nöqtəsidir. x = 0 bəhran nöqtəsidir, lakin minimum nöqtəsi deyil. Maksimum da deyil. Yəni ümumiyyətlə ekstremumi deyil. Funksiyanın minimum və maksimum olması üçün onun törəməsi işarəsini həmin nöqtədə dəyişməlidir. Yəni azalmadan artmaya və ya artmadan azalmaya funksiya keçməlidir. Belə bir qayda yazdığı artıq dediyimi, a x0 intervalında f törəmə x mənfi, x0 b intervalında f törəmə x müsbətdirsə, yəni x0-dan solda funksiya azalandır, törəmə mənfidir, azalandır. X0-dan sağda isə funksiya artandır, törəmə müsbətdir. Bu halda x0 minimum nöqtəsidir. Məsələn bir nümunəyə baxırıq. x2 + 4x - 5 Funksiyanın törəməsinə baxsaq 2x - 4 = 0 x-i 2 tapırıq. Böhran nöqtəsidir. X 2-dən kiçik olduqda 2x - 4 funksiyanın törəməsi mənfidir, 2-dən böyük olduqda törəməsi müsbətdir. Başqa sözlə desək, interval çəksək əgər, məsələn 2x - 4-ün qrafikinə baxaq. Koordinat sistemini çəkirəm. yx y = 2x - 4. Ordinat oxunu -4-də kəsir. Absis oxunu 2-də kəsir. Verilmiş funksiyanın törəməsinin qrafikidir. 2-dən sağda funksiyanın törəməsi müsbətdir, 2-dən solda törəmənin qiyməti mənfidir. Deməli x = 2 minimum nöqtə olacaqdır. A x0 intervalında f törəmə x müsbət, x0 b intervalında f törəmə x mənfi olarsa, ab intervalında x0 maksimum nöqtədir. Yəni x 0-dan solda törəmə müsbətdir, yəni funksiya artır. x 0 b-də x 0-dan sağda törəmə mənfidir, yəni funksiya azalır. Sanki funksiya artmadan azalmaya qayıtdı. Həmin nöqtə funksiyanın maksimum nöqtəsi olacaqdır. 2x³ + 9x² + 12x funksiyasının ekstremumlarını tapın. Funksiyanın ekstremumlarını tapmaq üçün biz törəməsini tapmalıyıq. Funksiyanın törəməsinə baxaq. 2x kubunun törəməsi 6x kvadrat, 9x kvadratın törəməsi 18x və 12. 0-a çevirdik. Burada 6-nı ortaq çıxartdıq, vuruqlarını ayırdıq. x - 2x - 1 0. Biz buradan x = 2, x = 1 alırıq. x = 1 maksimum, x = 2 minimum nöqtədir. Yenə də səbəbini göstərərək törəmənin qrafikinə baxırıq. Törəməsi 6 * (x - 1)(x - 2)dir. Ordinat oxunu 12-də kəsir, absis oxunu isə f törəmə x-in qrafikidir. Absis oxunu isə 1-də və 2-də kəsir. Qrafika baxaq. 2-dən sağda funksiyanın törəməsi müsbətdir. 1-2 arasında mənfidir. 1-dən solda müsbətdir. 1 nöqtəsində törəməsi müsbətdən mənfiyə keçdiyinə görə funksiyanın maksimum nöqtəsidir. 2 nöqtəsində törəmə mənfidən müsbətə keçdiyinə görə görə 2 nöqtəsi funksiyanın minimum qiyməti olur. Törəmənin bu ekstremum qiymətlərinin tapılmasına aid, məsələn, həndəsə ilə bağlı məsələlər də var. Tutaq ki, üç tərəfin cəmi 20 olan düzbucağın sahəsinin ən böyük qiymətini tapın. Biz düzbucaqlını tutaq ki, çəksək əgər tərəflərinə a b desək a b a b desək. 3 tərəfi a + b + a 20-dir. Və sahəsi a vur b-dir. Biz burada b-ni 20 - 2a yazıb gətirib s funksiyasında yerinə yazsaq, sahənin a-dan asılı bir funksiyasını alırıq və bunun ən böyük olması üçün biz törəməsini tapbalıq. 20a - 2a kvadratdır. Törəməsini tapsaq əgər 20 - 4a a-nı buradan 5 tapırıq a-nı 5 tapdıqda deməli funksiya düzbucaqlının kiçik tərəfi 5, böyük tərəfi isə artıq 10 olur və sahəsi ən böyükdür. Bu halda sahəsi olacaq 50. Yəni düzbucaqlını vermişdi, biz onu əvəz etməklə funksiya şəklinə gətirdik və törəməsi vasitəsilə maksimum qiymətini tapdıq. Parçada kəsilməz funksiyanın ən kiçik və ən böyük qiymətlərinin tapılması. Bizim minimum maksimum danışdıqlarımız intervala aid idi. İndi isə parçada ən kiçiyin böyük qiyməti tapaq. Bunun üçün birinci funksiyanın bühran nöqtəsini tapırıq. Yəni f törəmə x = 0 tənliyini həll edirik. AB parçasında əgər daxildilərsə, həmin daxil olan nöqtələr üçün funksiyanın qiymətini hesablayırıq. Tutaq ki, x1 və x2-nin hər biri AB parçasına daxildir. Bu halda f1 və f2-ni hesablayırıq daha sonra parçanın uc nöqtələrindəki qiyməti hesablayırıq. FA və FB-ni hesablayırıq. F3 F4 deyək ona. Sonda isə hesabladığımız bu dörd nöqtələrdən ən kiçiyi olanı AB parçasında funksiyanın minimum qiyməti, ən kiçik qiyməti, ən böyük olanı isə funksiyanın ən böyük qiyməti olacaqdır. Məsələn 4x3 - 6x2 + 7 funksiyasının ən böyük qiymətini tapın. Türev əməli tapırıq. Türevənin 0-a çevirib kökləri 0 və 1 tapırıq. Hər iki kökü -1/3 parçasına daxildir. 0-dakı qiyməti 7, 1-dəki qiyməti 5-dir. Daha sonra parçanın ucu nöqtəsindəki mənfi 1 və müsbət 3 qiymətlərini hesablayırıq. Burada ən kiçik qiymət -3 olduğundan, parçada ən kiçiyi -3, ən böyük qiymət 61 olduğundan, funksiyanın -1/3 parçasındakı ən böyük qiyməti isə 61 oldu. Məsələn 13-cü ildən bir qəbul imtahanı sualına baxırıq. 3x > x² olduqda funksiyasının aldıq tam qiymətlərin cəmini tap. Funksiya adrəsində yenə biz buna bir f(x) funksiyası kimi baxsaq hər hansı bir intervalda qiymətini tapbalıq. Sadəcə intervalı vermir. Biz intervalı tapaq əvvəlcə. 3x - x² > 0 x-i ortaq çıxardaq. 3x > 0 İntervallar üsulu ilə biz köklər 0 və 3 tapdıq. Burada mənfi, müsbət, mənfi oldu. Deməli müsbət olduğu hissələr bizdən 0-3 parçasında funksiyanın ən kiçiyin böyük qiymətini istəyir. 0-3 parçasında əvvəlcə bunun törəməsini tapaq. Törəməsi 2x-8 edir. 0-a çevirdikdə x-i 4 tapırıq. Lakin 4 böhran nöqtəsi verilmiş 0-3 parçasına daxil deyil. Deməli biz böhran nöqtəsini hesablamırıq. Yalnız parçanın uc nöqtəsinin qiymətlərini hesablayırıq. F0 bizə 5 verilir. F3 isə 9 - 24 ^ 5 - 10 edir. Və burada bunun qiymətləri -10, müsbət 5 parçası olacaqdır. Bu parçadakı tam qiymətlərin cəmini tapbalıyıq mənfi 5 müsbət 5 parçasındakı bütün qiymətlər 0 edir. Yalnız qalır mənfi -10, mənfi -9, mənfi -8, mənfi -7, mənfi -6. Bu qiymətləri hesablasaq 15, 15, 30, -40 alarıq. Buraxılış imtahanında belə bir sual var. Türəməsinin qrafiki verilmiş. Funksiyanın neçə maksimum nöqtəsi var? Artıq törəmənin qiyməti verildiyindən, qrafiki verildiyinə biz törəmənin 0-a çevrilən qiymətlərinə baxırıq töremənin 0-a çevirən qiymətlərindən birincisi -5-dir. Daha sonra -2-dəki qiyməti 0-dır. 0-dakı qiyməti 0-dır. Yəni qrafikin absis oxunu kəsdiyi nöqtələri tapırıq. 3-dəki qiyməti 0-a bərabərdir. Və 5-dəki qiyməti 0-dır. Deməli, törəməsinin qrafiki Bu şəkildə verilmiş funksiyanın bu f-in törəməsidir. 5 bühran nöqtəsi var. Bu bühran nöqtələrin hansı minimum, hansı maksimumdur? Bunu tapmaq üçün həmin nöqtədəki işarələrin ardıcılığına baxmalıyıq. Burada törəmə mənfidən müsbətə keçib. Törəməsi mənfidən müsbətə keçibsə, funksiya azalmadan artmaya qalxır. Deməli, bu minimum nöqtədir. Burada -2 nöqtəsində törəməsi müsbətdən mənfiyə keçdiyindən maksimum nöqtədir. 0 nöqtəsində törəmənin işarəsi mənfidən müsbətə keçir, deməli minimumdur. 3 nöqtəsində törəmənin işarəsi müsbətdən mənfiyə dəyişir, deməli maksimumdur. Və 5 nöqtəsində törəmənin işarəsi mənfidən müsbətə dəyişir, yenə də funksiyanın minimum nöqtəsi olur. Deməli, törəməsinin qrafiki verilmiş funksiyanın 5 bühran nöqtəsi var. Bu 5 böhran nöqtəsindən ikisi maksimum, üçü isə minimum nöqtələrdir. Bununla da bugünkü dərsimiz sona çatdı. Xatırladaq ki, dərs saadi verilişi hədəf lisenin dəstəyi ilə hazırlanır. Sağ olun.